problemimiz çoxdur. İstər kəndlərimizdə, istər kişilərimizdə, istər meydanlara, əllilərə qarşı, kağıt ağlarına qarşı münafiq, demək olar ki, 50% olur. Mən bu günləri Sabir Mustafa'nın burada namizə kimi, görək kimi, özüm özümündə istərəm ki, bəlkə bizim bu sözümüzü deyib tatlamağa bugünkü gündən sonra bəlkə haqqımız olacaq. Mən şəxsən Sabir Mustafa'nın inanıram ki, hamının vasıf verilər sağlıyorum. 61 sayılı Neftala Seçki Dairəsindən Sabir müəllimin namizədli bir əl sürməsi son dərəcə təbrik alır. Son dərəcə düzgün, düzgün. Mən bir ziyalı olaraq ölkəmizin həyatına gedən siyasi proseslərə münasibət bildirirəm. Xəbərdarım, deməli, deputatlarım da xəbərdarım öz namizədliyini ilə verəndə. Amma insafla danışdım, Sabir müəllimin xüsusi çəkisi göz qabağı. Sabir müəllim meydanlardan biz çox gözəl görmüşük. Xalq ona söykənir. Sabir də xalqa belə bir ən arasında misal var. Biz Sabir müəllimlə fəxr edirik. Biz sevinməliyik ki, bizim rayonumuza belə gözəl insan, dünya miqyasında tanınan bir insan, 80 kitabı olan bir insan bizim rayonumuza gəlir, bizə deputat seçilir. Biz ona fəxr edəməliyik. Gəlin, hamımız ücrəşək Sabir müəllimin səs verək, yaxından iştirak edək. Sabir müəllimin bildiyiniz kimi çox xalqa göstərdiyi xidmətlər var. Biz onun üçün sadağa vurmaqdırmış, ziyalarımız qarmışıq, danışacaq da Şərif müəllim bu haqqda çox geniş danışacaq. Mən sizdən bircə xahiş edirəm ki, hər biri Sabir müəllimin seçimlərində fəal olası, Sabir müəllimə səs verəsi, bu bizim xeyrimizə olan bir işdir. Çünki Neftçala heç vaxt belə bir ziyalını görməyir. Biz inanırıq ki, bu tarixə yazılacaq rayonumuzun. Milli məclislər Neftçalanın adı çəkiləcək, onun problemləri göstəriləcək. Biz buna fərq edəcək ki, bizim də sözümüzü deməyə bir adam var nəhayət. İllərlə bildiyiniz kimi Neftçala rayonun deputatı olur. Lakin heç birimiz yanından düşünməmiz kimi də görməmişəm. Yəni siz də görməmişəm. Sabir müəllimin kitablarını kitablarını. Bu gün üst üstə qalasa, mən inanıram ki, burada 14 namizəd var. O kitabların arxasında heç o namizəddən görsənməz. Yəni bu kitablar Sabir müəllimin bu neçə ildə gördüyü, fəaliyyət göstərdiyi, xalqın səsini ali köçülərdən çatdırdığı məqamlarla doğrudur. 80 kitabı olan bir insanın nəyə ehtiyacı ola bilər? Yəni, şöhrət deyirsiz bu adamda var, nüfus deyirsiz var, adilliyi var, elə şeylər. Bugün məsəl üçün, yəni ki, Bakının küçələrindən geçsin, hamı şirəbasını çıxarıb, Sabir müəllimə təzim edəcək. Yəni, şan, şöhrət, hörmət, varlığının qat qatar. Sabir müəllimə ehtiyacı yoxdur. Amma Neftçalanların ehtiyacı var Sabir müəllimə. Sabir müəllim yaşının uçaqında, bura biləsiniz ki, heç bir təmanda ilə gəlmir, heç bir məqsəd bilmədən gəlmir. Yeganə bir məqsədə, yeganə təmanası olur ki, iqtisadi problemlər içərisində boğulan bir bölgəni, dərdlərini, problemlərini qanunverici məclisə, hökumətə, dövlətə çatdıra bilsin. Niyə bura diqqət ayrılmı və təbii ki, bu məni rahat edir və buranın həll olunması üçün mənim əlimə gəlini edəcəm. Şübhəsizdir, ümumi bir plan hazırlanacaq, Neftçala ilə bağlı bütün bu problemlər hamısı orada yazılacaq. Hansının həllini, hansının necə həllini bunlar? O barədə mən özü rahatsızlığını da yazacaq, sabahlıq da düşünü öyrənəcəm və şübhəsiz sarışlar ki, Respublika Müqyasından Neftçala'nın inkişafı ilə bağlı ayrıca bir plan olsun, ayrıca bir qərar qəbul olsun.